Dövlət İmtahan Mərkəzi tərəfindən musiqi sənəti istiqaməti üzrə ali təhsil müəssisələrinin magistratura ixtisaslaşmalarına qəbul olmaq üçün qabiliyyət imtahanları keçirilib. Bülbül adına orta ixtisas musiqi məktəbində təşkil olunan imtahan üçün 108 bakalavr qeydiyyatdan keçib. Hal-hazırda 5 ixtisas üzrə qeydiyyatdan keçmiş bakalavrlar qabiliyyət imtahanları verirlər. İnşallah ki, yəni bu ənənəni biz davam etdirəcəyik. Növbəti imtahanlarda da ali təhsilə qəbul imtahanlarında da biz canlı yayımlar təşkil edəcəyik. Canlı yayının təşkil olunması imtahanların prosesini və orada olan şəffaf mühiti təbii ki, ictimaiyyətə çatdırmaqdır. Musiqi sənətinə aid 68-ci proqram üzrə qeydiyyatdan keçən tələbələr instrumental ifaçılıq, solo oxuma, dirijorluq, estrada sənəti, xalq çalğı alətləri ifaçılığı üzrə bacarıqlarını göstəriblər. Qiymətləndirmə prosesində müzakirə aparmadan müəllimlər öz meyarlar üzrə qiymətlərini yazırlar meyarlara. Bu günləri qiymətləndirmədə ali təhsil və orta ixtisas təhsil müəssisələrinin professor müəllim heyəti iştirak edir qiymətləndirmə prosesində və bu heyət bir gün öncədən dünən onlar imtahan barəsində məlumat verilərək imtahana dəvət edilmişdilər. Bütün imtahanlarda şəffaflığın təmin edilməsi məqsədi ilə video çəkilişi aparmaqla yanaşı, tələbələrin proqram üzrə ifası video yazıya alınaraq arxivləşdirilib. Qabiliyyət imtahanları ilk dəfə olaraq Dövlət İmtahan Mərkəzinin YouTube kanalında canlı yayımlanıb. Nərmin Aslan, Əli Abbasov, Səhər Çağı.